Bugün dostlar maşın bazarında çox maraqlı say seçmə maşınları çəkəcəyik, həm qiyməti münasib çəkəcəyik, həm də maraqlı avtomobillər. Və deyirəm elə ilk olaraq bu maşından başlayaq. Görək izləyicilərimiz bu modeli tanıyırmı? Tanıyanlar varsa şərhlərə yazsınlar. Ümumiyyətlə bugün dünya reallığında budur ki, dünya reallığında bir neçə marka olur, baza marka və digər markalar o markanın bazasında yığılır. Bu da misal üçün Renault Captur-lar var, Captur. Onların bazasında yığılmış Carica Renault gedir. Amma Renault Samsung da deyirlər, yəni orada Samsung belə qəribə bir adı var, maraqlı bir maşındır. Zavadsko iki rənglən gəlib, ölkəyə yeni gəlib. Azərbaycanda qətiyyən və qətiyyən sürülməyib. Bu maşın çox maraqlı funksiyaları var, özəllikləri var. Xanımlarımız və gənc bəylərimiz üçün daha uyğundur xanımlarımız üçün. Və bazarda da bugün baxıram ki, xanımlar daha çox baxırlar. Gəlin bir-bir saymağa başlayaq. 2000 neçənci il idi bu? 15, 1.5 dizel. 15-in 11-ci ay 16 alış. Pavrotnikli güzgülər, alüminium disklər. Gəl bir dənə buradan göstərək. Demək bunun oturacaqlarında belə bir maraqlı funksiya var. Bax görürsüz bu iki rəng burada da davam edir. Narıncı və qara rəng. Bax rolun üstünə baxın. Sənəddə də iki rəng qeyd olunub. Gördünüz bunu. Avtomat karofkadır. Bax oturacağı, oturacağın qızdırıcısı var. Elektron idarə olunması var. Bir də belə bir şey var bunda. Zavadsko, bax bunun özlüyü var. İstəməsəniz misal üçün desəniz ki, dəri sürmək istəmirsiniz, bunu çıxardırsınız buradan. Zavadsko idi ha. Yəni özünüz Zavadsko çıxılı var. Bunu çıxartdınız, parça ilə sürürsüz. Yəni ilk dəfədir bir avtomobil modelində belə bir şey görürəm. Bunu bağlaya bilsəniz, sonra bağlayarıq. Əyləşə maşın salonuna. Ya Allah, bismillah. Görək. Yox, rahat imiş. Genişliyi var. Oturana dedim ki, yerləşmərəm deyəm, polunu baxın diz məsafəsinə. Baxın, rolu bir barmağın. Xanımlarımız üçün məncə maraqlı bir maşındır. Bəylərimiz də alıb sürə bilərlər. Maşında kondisioner sistemidir, avtomat karofkasıdır, start-stopdur. Multiroldur. Sonra avtopilotu var, yəni cruise control deyilir. Avtopilot var, açarsız daxil olma var. Yəni bu cibinizdə olduğu müddətcə rahatçılıqla avtomobilə daxil ola bilirsiniz. Hal-hazırda işlək vəziyyətdədir. Kamerasından tut, bir çox avtomobildə funksiyalar mövcuddur. Video rekistratoru var. Ön və arxanı da çəkir avtomobil. Park radarı. Qiymət də 21.600 manat. Start qiymətidir. 21.600. Yəni bu maşına görə məncə normal qiymətdir. Öz aramızdır. Bugün gedib Çin maşınlarına 40.000, 50.000 verirlər. Bu formada olan. Amma əmin olun ki, keyfiyyət baxımından bu Çin maşınlarının çoxsunu yola salar. Keyfiyyət baxımından. Görə bagajı necədir? Bir dənə baxaq bagajına. Ev ayaq altılar. Belə bir bagajı var. Dostlar, bu avtomobili almağı ola bilər ki, tam pulunuz çatmasa 10.000 manat ilkin ödəniş eləyərək hissəsədə almaq mümkündür. Yəni tək şəxsiyyət vəsiqəsi ilə istənilən rayon qeydiyyatına 10.000 manat ilkin ödənişlə hissəsə ala bilərsiniz. Bununla bağlı bizim qaynar xəttimiz 24 saat aktivdir. 055-834-3405 iş yerindən arayış tələb olunmur. Həmçinin bankda gecikməniz oldu olmadı problem yoxdur. Gəlin inşallah danışaq, razılaşaq.